Son 2 gündə intensiv yağan yağış Bayıl yamacında sürüşməni daha da aktivləşdirə bilər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin geoloqu Rafiq Həsənov deyir ki, hazırda aktivlik müşahidə edilmir, lakin bu vəziyyət heç də gərginliyin azalması demək deyil. Ərazidə gərginlik qalır və hələ də bu ərazidə yaşayış təhlükəlidir. Araşdırma işləri davam etdirilir. Yəni orada bəzi fiziki həcmlər var. O fiziki həcmləri yenə yetirməlidir. Quyular qazılmalıdır, quyu məlumatları toplanmalıdır. Onların araşdırmasından sonra dəqiq məlumat veriləcəkdir. Yəqin ki, bir neçə ay ərazidə monitorinq işləri davam etdiriləcəkdir, dəqiq. Verilən məlumata görə geoloqlar ərazidə sürüşmənin aktivliyini də daim nəzarətdə saxlayır. Sürüşmənin baş verdiyi ərazidən təxminən 2 metr aralıda yerləşən bax bu evin divarında çatlar da yaranıb və təhlükəli vəziyyətdədir. Hər an uça bilər. Amma geoloqlar müşahidələri aparmaq üçün məhz bu cür çat əmələ gəlmiş divarlardan da istifadə edirlər. Belə ki, çatların üzərinə əhəngdən hazırlanmış xüsusi möhür vururlar. Əgər aktivlik artarsa, bu möhür avtomatik olaraq qopur. Təhlükə sovuşmadığından və baş verə biləcək neqativ halların qarşısını almaq üçün ərazidə post patrul xidmətinin əməkdaşları gün ərzində xidmət çəkir. Qeyd eləyək ki, sürüşmə zamanı 4 ev uçub. 78 saylı bu ev dağılan 4 tikilidən biridir. Düzdür, evin divarları qismən qalsa da və evdə uçqun qismən baş versə də yaşayış üçün bu tikili artıq təhlükəlidir və tikilinin sahibi də digər ailələr kimi kirayə köçürülüb. Ümumilikdə 98 ailə təhlükəsizlik baxımından ərazidən evakuasiya edilib, lakin onlar vaxtaşırı evlərinə baş çəkir. Sürüşmə səbəbindən evlərə qazın, işığın və suyun verilməsi dayandırılsa da, bəzi sakinlər günün müəyyən hissəsini evdə keçirə bilmək üçün odun sobasından istifadə edirlər. Mən eləcə evimi qoyub gedirəm. Bir az veşimdən çıxartmışam, bir azım qalıb. Yəni, həyətdə olan bir neçə şeylər qalıb da. Yəni, onları da hara aparım, kvartirant qalıram. 400 manat, 250 veriblər. Sonra davə ilə qırğından 300 aldım. İndi o 300-də üstünə 100 özüm qoyuram, kvartirant qalıram divasa. Neçə nəfərli ailə? 9 nəfər ailəyəm. Qeyd edək ki, sürüşmədən sonra ərazidən çıxarılan ailələrin kirayə haqqını ödəmək məqsədi ilə dövlət tərəfindən 5 nəfərə qədər üzv olan ailəyə 200 manat, 6-7 nəfərlik ailəyə 250, 8-9 nəfərlik ailəyə isə 300 manat pul ayrılıb. Səbail rayon icra hakimiyyətinin ictimai siyasi şöbəsinin müdür müavini İsrafil Kərimov Real TV-yə açıqlamasında bəzi sakinlərin kirayə haqqının az olması ilə bağlı şikayətinə cavab olaraq bildirdi ki, ailələrə ayrılan vəsaitlər Nazirlər Kabinetinin verdiyi sərəncama uyğun olaraq normativlər əsasında hazırlanıb. Səbail rayon icra hakimiyyətindən o da deyildi ki, sürüşmənin baş verdiyi ərazidə məskunlaşan 98 tikilidən yalnız birinin sənədləri qaydasındadır.